Gelin en yaxşı altın olarak. Azərbaycan namını. Çünkü onu qovmaq çok çetin məsələdir. Qapını tutulur. Sağdan öz komandamızdan Denizli Mürtlerine çok cəhddir. Bayrıbada demək olar ki, en güçlü zaşlardan biridir. Solda Asim deyirdim, Universal komandasına. Asim kılma çok sürdü. Əlo aparır, Polyanı görür, dəyik pas verir. Sağ tərəfdə hücumda Yunanistan Cəbrali deyirdim. Çünkü onun qəşəng pasları var, dəyik gol pasları verir. Sol tərəfdə Bakı İngilizler için deyirdim. İki dövrək gəlməsinə baxmayaraq çok texnikalı. Çok cəhdi bir tam ortamcında isə Lütmətanların eyibi deyirdim. O da həmçinin ikinci dövrə gəldiğine baxmayaraq 30 gola MVP sözünü demişdir. Sonda qeyd etmək istəyərdim ki, MVP'de iştirak edən bütün oyunculara və bütün komandalara qulaq olsun.